Salam millet, bugün biz yaradıcıların dediğine göre Azerbaycanın ilk pedofiliyaya karşı filmine bakırıq. Film pedofiliyaya, uşaqlara şiddet ve zorakılığa karşı mübarizə məqsədiyle çekilmiştir. Real hadiseler esasında. Maraqlı. Tanış olun, filmin qəhrəmanı Azad. Xahiş edirəm, ödəniş bugün olunsun. İlk saniyelerden belli olur ki, adamın pulla bağlı problemleri var. Başa düşmədim. Sizin yerinizi mən qarqara eləməliyəm. Azad. Uşaq oyanar. Uşaqda detektor var da ana ata qucaqlaşan kimi oyanır. Atam ananı qucaqladı. Oyanmaq nə vaxtıdır? Oxşayıb oxşamışına. Sevin də. Nəyə sevinim? Qonşuya yox, atasına oxşamağına. Ona sən sevinməlisən, o yox. Uşaqda doğrudan detektor var imiş. Bir balaca ata-ana yaxınlıq edən kimi peyda olur. Git bəsər. Ana. Qız içeri girməmiş, ana-ata ayrılır. Amma buna baxmayaraq nədənsə artisti eləyirlər. Baxın bir dənə gözbə, deyən. Çıxdı. Hə, keçdi. Tam olaraq burada nəyə giz etməyə çalışdınız? Ər-arvat bu qədər yaxın bir-birinə dayana bilməz. Ayıbdır, uşaq sevgi görməməlidir. Yemək nə var? Yemək. Sən özün bilirsən, o ilə mənki tutmaz. Səninki kimdən tutur ki? Səninlə. Dəli, mən başqa şey deyirəm. Elə mən də başqa şey deyirəm. Nə deyirsiniz, siz? Bu nə danışıqdır? Deyəsən, yadımızdan çıxıb ki, mən də buradayım. Yeməyi yedin, çayı içdin. Yazıq uşaq 30 saniyə qabaq oturub süfrəyə. Bir qaşıq yemək yedi də nə idi ki? Mənə pul verəcəksiniz. Sən pulu nə inirsən, qızım? Keçən dəfə dönərə pul çatmadı deyə Samirədən borc aldım. Day qoymursuz yemək yesin, yazıq qız dönər yer də. Deməli, məsələ nədir? Bir vaxtlar Azad məktəbdə mühafizə rəisi işləyirdi. Elə oldu ki, bu Azad xəbər tutur ki, məktəbin direktoru bu uşağa zorakılıq edib. Azad da neynəsə yaxşıdır. Gedib məktəbin direktorunu döyüb şikast eləyib. Buna görə də 5 il türmədə yatıb. Keçmiş məhkum olduğuna görə də heç kim onu işə götürmək istəmir. Bu qızın atasından başqa. Bu da dirəşib ki, mənimki onunla tutmur. Buna görə də indi qırışırlar. Mənlə belə danışma. Düz deyir də, bu nədir? Normal danış da adamla. Mən sizə görə hər şey eləyərəm. Bu sözləri yazın bir kənara, irəlidə lazım olacaq. Yalvarım sən, hə? Diyan. Diyan. Nəsə, Azad görür ki, çıxılmaz vəziyyətdir, gedir qaynatasının yanına. Özdə görürəm, arzı səni yaman çox istəyir, ha? Tam olaraq bunu necə başa düşdün? Bir xanım öz ərini, övladının atasını niyə istəsin ki? O vaxtdan da keçmişik sənin pazına. Məni alçalmağa çağırmısan bura. Azadın qaynatası ara sıra Azadı danlayır, mənəvi əzməyə başlayır. Mən sizə kömək eləmək istəyirəm, başa düşdün? Kömək eləyən adam qıcıq vermədən danışar. Azad da söz altında qalmamaq üçün kişiyə cavab verir. Oturandan bəri heç bir məsləhət görmədim. Elə qınıyırsan, bir də minnət vurursan. Nəysə, keçək əsas məsələyə. Ağsaqqal başladı adamla işlə bağlı söhbət eləməyə. Heç kimə cavab qaytarmırsan, heç kimə qarşı da kobudluq eləmirsən. Azad isə incimiş uşaq kimi yenə də başladı cavab qaytarmağa. Elə tutuzdurursan, mənim qızım elə, mənim qızım belə. Mən onun zərrə bir xahişinə görə sənin kimisinin ayağına gəlmişəm. Yaşlı adamdır, deyinir deyinsin də, sənə nə olub? Müvəqqəti çətinliyi də, bax bir təhər dözməliyik. Müvəqqəti çətinliyidirsə, biraz döz də. Pul qazan, borclarını ödə, sonra da başqa iş taparsan. Mən sizə görə hər şey eləyərəm. Palavra, palavra, palavra. Hər şey düzəlir, bu da düzələcək. Palavra, palavra, palavra. Mən gedim, Arzuya da deyərəm ki... Otur oturduğun yerdə, Arzu da pox yersən də. Azad getmək istəyəndə Azsaqqal daha çox əsəbləşdi. Sən özünü nə hesab edirsən, ha? Sən özünü nə hesab edirsən, ha? Gürgür, ha? Oğrunun biri oğru, pulanın biri pulpa. Sənin kimilərini mən çox görmüşəm, axmağın biri axmaq. 2 hours later. Yetimcə, bir doğuşaq. Yetimcə, gəlmə burdan, axmağın biri axmaq, ağranın biri ağra. İndi mən səni başa salaram, kimsən sən, kim sən axısan, ha? Özünü nə hesab edirsən, ha sən? Pulanın biri tula, yetimcə. Elə bil çox uzandı, yox? Neyse, Azad kişinin sözlerine dözmüyüb, onu da döydü. Bu adamın doğrudan da problemleri var. Özü de yaşlı adamdır. Laf tutaq ki, ona hürmət eləmirsən, yoldaşıma hürmət elə. Görən maraqlı deyil. Ulan, astol, astol. Tanımadın məni.
Mənəm də Vüqar. Eynəkdə papaqda tanımaz da. Mənəm də Vüqar, tanımadın? Adamlar oturub söhbət edir. Azad maddi vəziyyətdən şikayətlənəndən sonra əsgər yoldaşı onu axşam evinə dəvət eləyir. Azad evə qayıdanda isə konsert başlayır. Gözlərimin içinə bax, gözlərimin içinə bax, gözlərimin içinə bax! Nə var o gözlərdə? Məsuliyyətsiz eşşək! Hə, nədir? Vur! Adama söz demək olmur, təpi yumruğun altına salar səni. Adamlar o qədər qırışdılar, dalaşdılar, uşaq gəlmədi. Qucaqlaşan kimi uşaq gəldi. Zarafat eləyirik, amma bu qızda doğrudan deyəsən detektor var. Kimdir ki bu Vüqar? Əsgəri yoldaşım. Onları da döyəcəksən. Narahat olmayın, döymür. Öldürür. Azad axşam əsgər yoldaşları ilə görüşür. Bu ikisi əsgər yoldaşıdır, bu isə Vüqarın qardaşı Möhlətdir. Neçə il işlədin məktəbdə? 4 ildən biraz çox. Məktəbdə qəşəy qızlar var idi. Aha, aydın oldu kimdir pedofil. Mən onu sahiləliyəm. Belə şeylərə fikir vermirəm. Elə şey dediyin pedofiliyadır. Bunun üstündə türməyə düşmüsən. Oldu Aylali. O başqa, bu başqa. Yo, elə şey məni deyir. Bir maraqlan gör yanındakı nəyi nəzərdə tutur. Söhbət əsnasında məlum olur ki, bu üç nəfər ailə qurmağa qarşıdır. Mən də uşaq istəmirəm. Ona görə də evlənməyin mənası yoxdur. Azad da dirəşib ki, evlənmək lazımdır, uşaq lazımdır. Paralel olaraq biz ata balanı görürük. Ağsaqqal qızına görə narahatdır. Mən xoşbəxtəm. Bəsdir mən aldatdım. Zəhləm gedir sən. Mən hər gün ağlayıram. Sən türməyə niyə düşdün? Müdürü döydüyümə görə. Niyə? Gəlin daha vacib şeylərdən aşağıda, ha? Desəydi, bəlkə də bu sual gəlməzdi. Məktəbdə qəşəy qızlar var idi. Onu Durqud buranı yığışdırsın, tez elə. İrəli dəqiqələrdə heç görə başa düşmədiyim hadisələr baş verir. Adamlar görür ki, Azadın həyata baxışı fərqlidir. Onlarla həmfikir olmadığı açıq ortadadır. Buna baxmayaraq, onlar ən böyük sirrini ona açırlar. Maşallah, nə qəşən qızdır. Hansı vızındır? Nədir, xoşuma gəldi. Gözün tutdu, xoşun gəldi. Nə salak-salak sırılır. Nə qədər salak-salak sırılır. Sən demə bu üç nəfər evdə az yaşlı qız saxlayıb ondan hər cürə istifadə edirlərmiş. Qızın üzündən də bəllidir ki, bu evdə min bir əzab çəkir. Çaşbaş qalan Azad başlayır sual verməyə. Mən başa düşə bilmirəm, hansımızın uşağıdır? Amma dostlar sualdan yayınır. Sualı başqa cür vermək lazımdır. Bu qız sizin nəyinizdir? Burada nə işi var? Qızın neçə yaşı var? Sənə nə qədər lazımdır? Mənə yeşini söylə. Ay, yeşini söylə mənə. Sənə kim icazə verib danışmağa? Rədd ol burdan. Ayaq yolundan çıxanda qız adamdakı kiborqı oyatmaq üçün gizli kodu deyir. Adam ilk başda çıxıb getmək istəsə də, yadına düşür ki, onun da qızı var. Kaş türmədə keçirdiyi 5 il də yadına düşərdi. Bu səfər başqa cürə kömək olardı. Biz nə bilək ki, boqqa çıxatmayacaq? Azad elə oğlandır. O bizimlə həmişə həm fikir ol. Məntiqi tuta bildiniz də, bu adamlar əsgər yoldaşına o qədər güvəniblər ki, illər sonra onu evinə dəvət edirlər, ailəli olduğunu bilirlər, qızı olduğunu bilirlər. Bütün bunlara rəğmən də düşünürlər ki, adam pedofiliyanı dəstəkləyəcək. Qaqaş dirəşib ki, qızı verin, mən aparıram. Yaman xoşuma gəlib, ha, deyəsən. Xoşuma gəlirsə, şərait yaradaq. Mən qızı götürüb gedirəm. Niyə gedirsən ki? Keç otağa, şündə ol. Özü uşağı onlardan istəyəndə nə gözlürdün ki? Hə, götür, apar, qurbandır. Sonra qız orada-burada başına gələnləri danışsın, biz də gəlib aparsınlar. Söz verirəm, zibili çıxmayacaq. Aaa, söz verirsən. Uşaqlar söz verir. Verin uşağı geçsin. Səni yaxın bildim, evimizə buraxdım. Sirrimizi açdım. Sən nə inirsin? Doğrudan Azad, sən nə inirsən? Bu situasiyada ən məntiqli hərəkət bu idi. Azad, çıx get, yoxsa pis olacaq. Adamları razı sala bilməyəndən sonra dava başlayır. Baş qəhrəmanımız qəhrəman olmaq üçün evdə qalır və dava üçün. Azadın əlini bağlayırlar, amma çox keçmir ki, qız Azadı xilas eləyir. Xilas edir deyəndə ki, əlini açıb adamın əlinə bıçaq verir. Bizim Supermanın ilk qurbanı qoca olur. Otağa daxil olan Mişa və qardaşı Azada hücum edirlər. Mişa Azada soxur, Azad Mişaya soxur. Axırda hamı aş süzənə dönəndən sonra qız evdən qaçır. Dobi, svobodin. Filmin sonunda da məlum olur ki, Azadın yoldaşı hamilədir. Filmi baxıb bitirəndən sonra adam harada səhv buraxıb başladım düşünməyə. Sonra başa düşdüm ki, səhvlərin sayı... Bir deyil, iki deyil, üç deyil. Bu adamlar keçmişdə sənə nə qədər yaxın olsa da, fakt hal-hazırda iyrənc adamlardır. Aydın məsələdir ki, uşağı bu cür istifadə edən başqa şeylər də edər. Sonu belə olacağı onsuz aydın idi. Elədikləri şey günahsız qalmamalıydı. Söz verirəm, zibili çıxmayacaq. Bax, tutaq ki, bunlar sənə uşağı verdi. Sən uşağı apardın. Gör, bunlar sonra eynisini eləməyəcək, başqa uşağı götürməyəcəklər. Deməli, bu uşağı götürüb getmək problemin həlli deyil də, bu adamların yeri türmədir. Məktəbin direktorunu şikəst eləyir, qaynatasını döyür, əsgər yoldaşlarını öldürür. Bunun kişiliyinə nə əlaqəsi var?
Adamın psixoloji problemləri var. Kommentdə də yazırlar. Eşk olsun belə mərd oğlanlar. Nə mərd oğlanlar? Bir nəfər də ağıllı adam çıxmadı desin ki, qardaş, polisə yığın, nə olar? Ac olaram, amma kişiliyimi itirmərəm. Kişi ilk növbədə öz ailəsini düşünməlidir. Sən getdin özünü zibilə saldın, ailən axırda bədbəxt olur. Sənin yoldaşın necə dolanacaq? Uşağıva kim baxacaq? Görən maraqlı deyil. Sən mənim gözümün işığısan, qızım, azad. O işığı söndürmək istəyir. Bu arada filmin əvvəlində kişi nə qədər əsəbi, kobud görsənsə də, məncə bu qədər adamın içində ən adekvat olanı da budur. Bilirdi ki, Azad bu xəsiyyəti ilə gec-tez yenə də özünü və ailəsini bədbəxt edəcək. Kimisə döyməmişdən qabaq, öldürməmişdən qabaq bunları fikirləşmək lazımdır. Bu filmə baxıb nəticə çıxardın. Aranızda əgər belə agresiv, düşünmədən belə hərəkətlər edən varsa, çox gec olmamış sinirlərinizi müalicə eləyin. Kişi polisə xəbər verməz kimi fikirlərdən də azad olun. Amma azad kimi olmayın. Növbəti verilişdə görüşərik.